Təbrizdə və Urmiyədə Urmiyə gölünün qurudulmasına etirazlar davam edir. Avqustun son günlərindən başlanan küçə yürüyüşləri qızışmaqdadır. Sentyabrın 3-də keçirilən aksiyalarda minlərlə adamın iştirak etdiyi bildirilir. Məlumatlara görə həbs olunanların sayı günbəgün artır. İranın dövlət qəzetləri yazır ki, təkcə avqustun 27-sində Urmiyədə keçirilən etiraz aksiyasında 120 nəfər tutulub. İrandakı Azərbaycanlı siyasi məhbusları müdafiə assosiasiyasının sözçüsü Vahid Qarabağlısa deyir ki, dövlət qəzetlərinin yazdıqları həqiqəti əks etdirmir. Onların yazdığı 120 nəfər və amma bizim təxminimizə görə 200-dən artıq idi o günkü həbslər. 3-4 gün ərzindəki həbslərin dəqiq sayını deyə bilmərik. Ona görə ki, tanımadığımız insanlar və müxtəlif toplu insanlar həbs edilir. Küçələrdə, evlərdə. Amma bizim təxminimizə görə həm Təbriz və həm Urmiyə etirazlarının yüzlərcə insanın həbsini biz deyə bilərik. Vahid Qarabağlı həbs olunanlar arasında milli fəalların olduğunu da deyir. Onun sözlərinə görə sentyabrın 3-də Urmiyədə keçirilən küçə yürüyüşləri həm sayca, həm də aktivlik baxımından ən yadda qalanı olub. O deyir ki, küçə yürüyüşlərində hər gün orta hesabla 20-30 min insan iştirak edir. Azadlıq Radiosu küçə yürüyüşlərində həbs olunanlardan bəzilərinin ailələri ilə əlaqə saxlamağa cəhd etsə də baş tutmayıb. Məsələn, tutulanlardan Behzad Əqdəsinin ailəsindən Azadlıq Radiosuna danışmaq istəməyiblər. Başqa həbs olunanlarınsa mənzil telefonları ümumiyyətlə işləmir. Vahid Qarabağlı deyir ki, tutulanların mənzillərindəki telefon xətləri ya kəsilir, ya da İran Kəşfiyyat Nazirliyi tərəfindən nəzarətə götürülür. İranda ailələr hər zaman təhdid edilirlər ki, həbs edildiyi ailə üzvləri ilə bağlı başqa xarici medialara, xaricdəki insan haqları təşkilatlara danışmasınlar. Onlar qorxurlar. Biz insan haqları təşkilatı olaraq çox çətinliklər çəkirik məlumat almağa. Oradakı kontaktda olduğumuz insanlar bizə məlumat toplamaq üçün gedirlər. Onlar özləri həbs edilirlər. Bir neçə belə hallar baş veribdir. İran dövləti telefonlarını da kəsə bilir və ya onlar təhdid edir ki, danışmasınlar. Güneydə Azərbaycanlıların Milli Oyanış Hərəkatının Bakı bürosundan Azadlıq Radiosuna göndərilən məlumatda isə göstərilir ki, Ankara Universitetinin tələbəsi olan Məcid Cavadi Urmiyədəki evinə gəldikdən sonra qardaşı Tohid Cavadi ilə birlikdə tutulub. Məlumata görə İran Kəşfiyyat Nazirliyinin əməkdaşları sentyabrın 2-də onların yaşadıkları mənzili mühasirəyə alaraq hər ikisini həbs ediblər. Evdə axtarış aparılıb. Gamoh Urmiyədəki mənbələrə istinad bildirib ki, qardaşların tutulması son günlər keçirilən kütləvi yürüyüşlərlə bağlıdır. Gamoh da son 2-3 gün ərzində Təbrizdə və Urmiyədə kütləvi yürüyüşlərdə yüzlərlə insanın həbs olunduğunu, onların böyük hissəsinin harada saxlanmaları barədə məlumatların verilmədiyini bildirir. Avqustun 24-də iftar süfrəsində həbs olunmuş və Təbrizdə həbsxanada saxlanılan Abdullah Səduqi isə həbsxananın klinikasına köçürülüb. Bu barədə Gamohun yaydığı məlumatda bildirilir. Qeyd olunur ki, Səduqi mədə qanaxmasından əziyyət çəkir. Azərbaycanlı fəal bundan əvvəl də Traktori futbol komandasının təbliğat afişalarını nəşr etdirdiyi üçün həbs olunmuşdu. Etelatın Təbrizdəki şöbəsində saxlanılarkən təzyiqlərə etiraz olaraq aclıq aksiyası keçirdiyinə görə mədə xəstəliyinə düçar olub. ADAP sözçüsü Vahid Qarabağlı Azadlıq Radiosuna deyib ki, İran hökuməti Urmiyə gölünün qurudulmasına əncam çəkməyinə qədər Azərbaycanlılar etirazlarını, küçə yürüyüşlərini davam etdirmək niyyətindədirlər. Ehtimal var ki, bir daha da aksiyaya çağrılsınlar gələn günlərdə və bu ehtimal var ki, yəni küçə etirazı bir daha da davam etsin.